çeksinler. Peki sen seni çeksinler filme. Sen var belə bir arzun ki seni filme çeksinler. Vahid Əliyev orada iştirak edirdi. Yanında o qalırdı. Şeytan idi deyəsən. Şeytan. Onu çox vaxt tanımayan. Şeytan. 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 Sizi şeytan rolda çekmişler. Yok yok. Yok. Sizə elə gülərəm ki, sizə elə gülərəm ki, heç evinizə gelip çıxa bilmərsiniz. Şeytan roluna məni çəkə bilməzlər, sizi çəkərlər birisi. Hamlet Xanzadə iblis roluna çəkilir. Yok. Hamlet Xanzadə kişidir. Keçəldə kişidir, şeytan roluna yaraşır da. Mən dünya gözəldir xanıma, məni şeytan roluna çəksinlər. Çox böyük aktördür. Afət xanım, lütfən. Şeytan roluna... Şeytan roluna çəkilmək... Məsxəriyə qoyub danışıb deyən adamın özünü çəksinlər. Cavidin iblisində baş ayrı bir şeydir. Yok, mən xoşlanmıram. Mən sizin izdivasiya etmək yeriniz deyiləm. Buna mənim xarici görkəmimdə, ali təhsilimdə hər şeyim... Ama şeytan roluna sadəcə soruşdu. Xeyr, onu deyib gülmək olmaz. Onu deyib güləndə mən də elə gülərəm. Siz deyiniz ki, şeytan, o da soruşdu şeytan rolunda. Siz bayaq dediniz, baş rola çəkilmişim. İndi mən də deyim, hambal rolu, hambal, iyi hambal. Bu ayıb da. Ona gülmədik, yəni ki, şeytan deyib dalınca da gülümə. Məştibatda hambal rolunda kim çəkilmişim. Məştibatda hambal rolunda kim çəkilmişim. Üstdən aşağı güya ki, siz mənim savadıma da çata bilmərsiniz. Mənim dünya görüşümə də çata bilmərsiniz. İndi mən məcburam bu sözləri deyim.